Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyədə təhsil alan Azərbaycanlı tələbə həbs olunub. Günün xəbərləri xəbər verir ki, bu barədə oxur. Azad həbs edilən tələbə Amin Əliyevin atası Elşən Əliyev açıqlama verib. O, oğlunun günahsız həbs olunduğunu iddia edib. Oğlum Amin Elşən oğlu Əliyev Türkiyə Respublikasının Eskişehir Osman Qazi Universitetinin İqtisad Fakültəsinin 4-cü kurs tələbəsidir. Amin internet üzərindən pul dəyişmək istəyərkən dələduzların toruna düşüb. Türkiyədə belə bir sistem var, tələbələr həmin sistem üzərindən pul dəyişirlər. Amin də həmin sistem üzərindən təhsil haqqı üçün göndərdiyimiz pulu dəyişmək istəyib. Həmin vaxt bu sistemi işlədən əcnəbi vətəndaş Pakizə adlı xanıma həmin sistem vasitəsilə dələduzluq edib, 650 min türk lirəsini mənimsəyib. Dövriyə zamanı da Amin pul dəyişərkən həmin sistemin mobil tətbiqinə pul göndərib. Pakizənin şikayətindən sonra sistemi işlədən həmin əcnəbi Türkiyədən qaçıb. Şikayət əsasında Türkiyə hüquq mühafizə orqanlarının əməkdaşları araşdırmalara başlayıblar və Amin saxlanılıb. Amin hazırda Antalyanın döşəməaltı EL tipli cəza evində saxlanılır. Oğlunun heç bir cinayət niyyəti olmayıb. O, sadəcə dələduzların qurbanı olub.